Salam, necəsən ana? Necə gedir işlərin? Bilirəm darıxırsan, başa düşürəm səni. Asan deyil elə də, sən Allah düzünü de, ağlayırsan elə də. Nə danışır haqqımda, uğrunda öldüyüm xalq? Nə deyirlər anacan? Soraqlarım necədir? Başsız qalan yurd yuvam, uşaqlarım necədir? Sil onların gözünü, özün də kiri daha. Çox ağlama mənim üçün, acıq gedər Allaha. Əgər görsən ardayam, məni itirdiyinə bəlkə də heç yanmazsan. Bura bir gözəldir ki, görməsən inanmazsan. Olduğum bu gözəl yer, əbədi bir həyatdır. Ana, bura cənnətdir, burada yerim rahatdır. Hər tərəfim gül çiçək, hər tərəfim bağça bağ. Məndən narahat olma, sən özünə yaxşı bax. Tək deyiləm ki burada, o qədər adam var ki, mənimlə eyni vaxtda döyüşüb şəhid olan 11 nəfər var deyə, hamımız bir yerdəyik. Əskər zabit hamısı ən yuxarı başdadır. Burada hamı eynidir, hamı eyni rütbədə, hamı eyni yaşdadır. Necə gözəldir bura. Yuxumda görmədiyim dağ dəniz də buradadır. Xalqın qəhrəman oğlu Mübariz də buradadır. İndi oğlum necədir? Hardadır, neynir görən? Bilirəm bu fikirlər səni rahat buraxmır. Vallah nigaran qalma, mələklər də pis baxmır. Qulluğumda dururlar Allahın əmri ilə. Hələlik sağ olana, harda adım çəkilsə, fəxr eləyib gülərsən. Bax burada öz yanında sənə yer saxlayacam. Gözləyəcəm gələrsən. Gözləyəcəm gələrsən. Dolanım boynuna, qara bağımda, düşmən at oynadı araz boyunca. Qəlbim qan ağlayır bu gənc yaşımda. Gel boyuna qurban, ay vətən ol. Qəlbim qan ağlayır bu gənc yaşımda. Gel boyuna qurban, ay vətən ol. Şuşa yaylağını siz duman aldı, har bülbülünün gözleri doldu. Topxana meşesi saçılıyor. Gel boyuna qurban, ay vətən ol. Şuşa yaylağını siz duman aldı, har bülbülünün gözleri doldu. Topxana meşesi saçılıyordu. Gel boyuna qurban, ay vətən ol. Gel boyuna qurban, ay vətən ol.